sevirəm, necə sevirəm. Niyə bilirsiniz? O yeni il gəlir deyə bayramdır belə. Yox, bax bu işıltılara görə, bax bu parıltıya görə. Bəlkə də məni şən edən bu əhval ruhiyyədir. Mən parıltını çox sevirəm. Və bugün dekabr ayının 29-u. Dekabrın son günü bizə tutub üzünü. Dekabrın son günü bizə tutub üzünü. Dedirək sözünü. Yeni geldi, yeni geldi, necə bir saat ilə yeni geldi. Bəli, yeni ilinizi təbrik edirəm. Qarşıdan gələn dünya Azərbaycanlarının həmrəli gününü təbrik edirəm. Yeni ab-hava başlayır və bugün də bizim qonaqlarımız var. Radyonu açırdı, onun o gözəl incə səsi, incə gülüşü, elə özü də, sözü də incə bir xanım gəlir. Çiçək gəlir, çiçək! Ay, səfalar gətirmişəm. Ay, bir səsi necə doğmadı mənə. Mənə də sənin səsin. Sən deyə müraciət eləyəcəm icazənlə. Çox sevirəm səni, bunu bilirsən. Sən enerji, sən belə şeylə başladın ki, valla mən sənin yanında böyük kimi qaldım. Sən bax bəbə oldun. Biz elə kateqoriyadan olan aparıcılarıq ki, biz heç vaxt qocalmayacaq. Çünki ruhumuz uşaq ruhudur. Həqiqətən elə bildim ki, baxçadayam. Bu dəqiqə Şaxta baba gələcək. Bəli, Şaxta baba gələcək. Gələcək, bəli. Adı lazım deyil. Baş hərfi deyim, deməyim. Mən deyim? De. P. P. Və beləliklə, çiçək xoş gəlib. Sağ ol, canım. Bu taxta əcdaha elindən nə gözlə? Taxta hara, əcdaha hara. Az olan, belə şey olmur, taxta. Yəni, ümid edirəm ki, elə taxta kimi qalar. Yəni, bizə dəyilməz, dolaşmaz. Taxtan da ağırlığı, ucudusu var, adama dəyəndə göynüyür. Göynüyür, ha. Sən əcda lazımdır, çiçək. Əcda başı. Xoş gəlin, xoş gəlin. Rən harada istəyir? Çox sağ ol, rəyim var. Harada qoy, mən bunu götürüm, rən harada istəyir? Artıq qar qızımız da buradadır, bəli. Şaxta babasız, qar qızsız. Yeni il olmaz. Ona görə bura kimi çağırıram? Şaxta baba hardasan? Mən buradayam. Bunu mən demirəm, bunu Pərviz Bülbülə deyir. Ay, belə xoş gəlib Pərviz. Xoş gəlib. Gəlsin görək, gəlsin görək, gəlsin. Başına dönərəm, sənə nə olub, Rəm qurban. Salam, Ahmet hanı. Ay, əleykümə salam. Necə biz bu yaxınlarda görüşmüşdür. Şaxta babanı qabağladım hələ bil. Belə şaxta babanı. Belə şaxta babanı. Şaxtayam, əmə. Babasız şaxta. Sən daha çox taxta əcdaha yoxşadın. Ay, saxta. Ay, saxta. Ay, saxta. Ay, saxta. Xoş gəlmişsən, əzizim. Xoş gördük hər birinizi. Bayramımız mübarək olsun. Təbrik edirəm bütün Azərbaycan xalqının yeni münasibəti ilə, həmrəyli günü münasibəti ilə. İnşallah bu əcdaha elində hər kəsə əcdaha kimi günlər arzulayıram. Hamının işi də əcdaha. Əcdaha lazımdır. Mənə yox. Sən özün əcdahasan da, dişi əcdaha. Oxun da, oxun. Nə qəşəydidir. Bundan gözəl hədiyə. Xoş gəlin şaxtalı qış yeni ildə Şeirlər, nəğmələr qoş yeni ildə Hər zaman mehriban həmrəy olaq biz Olsun əhvalımız qoş yeni ildə Thank you.
yağdı kışın gelmeyi her yerde bilinsin. Tabiat soyuq olduqca ürəklərimiz isinsin. Doğruzu getirsin yeni il öz gəlişinlə. Hoş günlər içində yaşasın hamı sevinsin. Hoş gəlin şaxtalı kış yeni ildə. Şehirlər, nəğmələr boş yeni ildə. Her zaman mehriban həmrəy olan biz. Olsun əhvalımız hoş yeni ildə. Her zaman mehriban həmrəy olan biz. Olsun əhvalımız hoş yeni ildə. Gəl yolka quraq rəngli, işığı varla asaq zər. Ulduzda yanar, göydə yanan ulduza bənzər. İndi çağıraq şaxta baba, qar qızı gəlsin. Sən də oxu qış nəğməsin onlarla bərabər. Xoş gəlin şaxtalı qış yeni ildə. Şehirlər, nəğmələr boş yeni ildə. Hər zaman mehriban həmrəy olan biz. Olsun əhvalımız xoş yeni ildə. Hər zaman mehriban həmrəy olan biz. Olsun əhvalımız xoş yeni ildə. Bir başka olur tam, bir qeydedirik biz iki bayramı bu akşam. Odlar diyarında karışıp bayrama bayram. Baxdıqca öz həmrəyliyimizdən alaq ilham. Hoş gəlin şaxtalı qış yeni ildə. Şehirlər, nəğmələr boş yeni ildə. Hər zaman mehriban həmrəy olan biz. Olsun əhvalımız xoş yeni ildə. Hər zaman mehriban həmrəy olan biz. Olsun əhvalımız xoş yeni ildə. Yeni ildə şehirlər, nəğmələr boş yeni ildə. Hər zaman mehriban həmrəy olan biz. Olsun əhvalımız xoş yeni ildə. Hər zaman mehriban həmrəy olan biz. Olsun əhvalımız xoş yeni ildə. Ne kadar yükseldi ehvalım. Süper. Tebrik ederim. Ne güzel hazırlamışsın bunu. Tebrik ederim. Ne geçenki hazırlamışsın bunu. Değilsen ejdaha. Özün ejdahasın. Sağ ol Ahmet. Sen öz sənətinin ejdahasısın. Sağ ol Ahmet. Ejdaha parıcı, ejdaha meyxanacı. O da götürecek bir gün buraları. Alem diye Allah. Qar qız mütləq şəkildə gəlməlidir bura. Görək kızımız sanki elə bir qar gətirir. Qar. Elə mi? Elə mi? Türkan gəlir, Türkan. Tamaşaçılarımızın bayramını təbrik edirəm. Mübarək olsun, düşərli olsun, ruzlu olsun, ən əsası canımız sağlam olsun. 2023-cü il mənim biraz məni sınadı sağlamlığımla bağlı. Keçmiş olsun can. Çox sağ ol. İkinci dəfə dünyaya gəldim. Bir o qəzada, bir də ki, başıma bu yaxınlarda bir hadisə gəldi. Öldüm, dirildim. Ona görə əsas canımın sağlamlığını istəyirəm. Bəli. Nə olub sənə? Yo, danışmayacağım bu barədə, amma belə bir şey olmuşdu. Başıma gəlmiş. Ay, keçmiş olsun. Çox sağ olun, çox sağ olun. Keçmiş olsun, keçmiş olsun. Oxu. Təşəkkürlər. Bax, bunu demək istəyirdim sənə.
nefesini nefesini istedi an yanımda yan. İşe gidersen gözünüm dolmuştum gördün orada yan. Olmadı bir desen nefesini nefesini istedi an yanımda yan. Birisi adımı fışıldasa belki yanımda yan. Elimize gelir, obamıza gelir. Bütün dünya Azerbaycanlıları için en güzel bayram. 2023. yılı seve seve yola salırıq. Çünkü uğurlarımız bol oldu. Ve yavaş yavaş il yekunlaşır. Dovşan eline sağ ol deyirik. Ve əjdaha elini karşılayırıq. İndi kim əjdaha olmak istəyirsə hazırlaşsın. Əjdaha insanlar var burada. Sənətini, sözünü demiş. Çiçek. Mikrofonu götür. Bizim... Qonaqlarımız hamısı deyir, oxudular, oynadılar. Öz fəaliyyətiniz elə bundan ibarətdir. Hə? Bu nədir belə? Bu bayram günü. Ay sağ ol. Mən neyim axı? Sən bizə gözəl şeirlərindən deyəcəksən. O biri mikrofonumu sanı. Sənin o qəşəng şeirlərin var. Və mən buradan bütün çiçək sevərləri, 11 ilə özüm. Ay, necə də mən həmişə Bürc FM-də qulaq asırdım illər öncə. İndi digər radio stansiyada TMB-dəsən, görsən qulaq asıram. Yəni, bəs nə var? Biz bir-birimizə qarşı həmrəliyimizi göstəririk. Buyur, əzizim. 2023-cü il. Kimisinə görə düşərli oldu, kimisinə görə düşərli olmadı. Türkəndir ki, mənim üçün düşərli olmadı. Və 2023-cü ildə düzdür, Azərbaycanımız üçün uğurlu bir il idi, amma Azərbaycanımızın çox dəyərli insanlarını da bu ildə itirdi. Və mən istəyərdim ki, Qənirə xanımı buradan yad etmiş ola. Allah rəhmət eləsin. Qənirə xanımın şeirlərindən oxuyacağım bugün icazənizlə. Ay, nə gözəl. Sevgi şeirləri, onun şeirləri. Sevgi şeirləri, eşq şeirləri, bir başqa şeirlərdir. Bəli. Sevgi... dolu bir xanım idi. Allah rəhmət eləsin Qənirə xanıma. Onun kitabı və məndən sonra adlanır və mən təqdim edim bunu Çiçəyə. Çiçəyə özü seçəcək bu dəqiqə. Buyur əzizim, buyur, buyur. Ağrım, acım keçdi deyə düşünürsən, elə deyilmi? Keçmədi. Nə ağrım keçdi, nə acım keçdi, nə də sevgim. Zamanla sadəcə alışdım onlarla yaşamağa. Sonra sevməyə başladım ağrılarımı, acılarımı. Onlar mənə səndən qalmışdı. Başımı çiyninə söykəmək istədim. Bilmədim ki, o qədər güclü deyilsən. Bir ömür əlini tutmaq istədim. Bilmədim ki, o qədər cəsarətli deyilsin. Son dəfə gözlərinə baxmaq istədim. Bilmədim ki, o qədər ürəkli deyilsin. Sonda
seni çağırıp elvida deme istedim. Anladım ki sen ona bile layık değilsen. Sen bana 5 dakikanı çok gördün. Ben sana aylarımı, günlerimi, illerimi görmedim. Hiç görmedim. Sana harcladığım ömrümü görmedim. Bilirsen, hiç sen de görmedin. Bir beni görmedin. Gözümde öyle büyüdün ki biraz tanımaya başladıkça küçildin, küçildin. Sonra biraz daha yakından tanıdıkça daha da küçildin. Yakından tanısaydım belki de yok olardın gözümde. Bilirsen, İndi yakından tanımamağıma sevinirim seni. Çünkü seni sevdiğim için özüm de kiçilerdim öz gözümde. Ben bu hayatta hiç kime, Allah'ın hiçbir kuluna benim ol demedim. Senden başka. Hiç kimseye senin oğlum demedim senden başka. Ama ne bileydim ki sende ne benim olacak kadar cesaret, ne de benimle kalacak kadar ürek var. Değerini bilmedin be adam, bilmedin. Seni kıymetli edenin benim sana olan sevgim olduğunu bilmedim be adam, bilmedim. Sen sıradanıydın, sen sıradanıydın. Seni bu kadar yükselden, büyük eden mehabbeti miydi? Bilmedin, bilmedin. Kapanmaz yarayım, gece gündüz kanarım. Göz göre göre yandı yıllarım. Gönlümde aşan gonca gün olmadan kırıldı. Senin eserin bu yorgun yıllarım. Kapanmaz yarayım, gece gündüz kanarım. Göz göre göre yandı yıllarım. Gönlümde açan gonca gün olmadan kırıldı. Senin eserin bu yorgun yıllarım. Sana hiç değmezmiş tertemiz duygularım. Geç de olsa öğrendim. Kapanmaz yarayım, gece gündüz kanarım. Göz göre göre yandı yıllarım. Canı gonca gün olmadan kırıldı. Senin eserin bu yorgun.
Ürəyim ağlayır. Ürəyim ağlayır, gözlərim gülür. Biruzə vermirəm dərdi heç kəsə. Bütün sevənlər xoş ömür sürür. Bütün sevənlər xoş ömür sürür. Özümlə etmirəm mən müqayisə. Ver mənim ürəyimi. Ver mənim ürəyimi. Qoşum yellərə. Tufanlar qoparsın vahiməli səs. Ya da ver ürəyimi. Atım dənizə, dünyamı su bassın, boğulsun hər kəs. Ver mənim ürəyimi. Dağlar saxlasın. Görün bir saniyə dözə bilərmi? Ya da qoy ürəyimi dəvə belinə, görün bir addım da gəzə bilərmi? At. At mənim ürəyimi ayaq altına, tapdala, üstündən keç. Əybi yoxdur. Ürəyim sınsa da qürurum sınmaz, nə olar? Canın sağ olsun. Heç əybi yoxdur. Nə olar? Canın sağ olsun. Heç, heç əybi yoxdur. Səndə ürək mi var be adam? Səndə ürək mi var? Mənə yaşatdıqlarını xatırlayaraq səni unudacağım. Demirəm ki, səni heç vaxt bağışlamayacağım Pərviz. Səni bağışlayacağım, çünki bağışlamayacağım demək heç vaxt unuda bilməməkdir. Səni unutmaq üçün bağışlayacağım. Səni unutmaq üçün bağışlayacağım. Mənim taleyim yox, yazın eyləsin. Uğur məndən qaçır, zəfər eyləsin. Məni öldürməyə zəhər neyləsin? İçimdə boşluqdur, talandı dünya. Mənim taleyim yox, yazın eyləsin. Uğur məndən qaçır, zəfər eyləsin. Ay məni öldürməyə zəhər neyləsin? İçimdə boşluqdur, talandı dünya. Yalandı, yalandı, yalandı dünya. İçimdə boşluqdur, talandı dünya. Yalandı, yalandı, yalandı dünya. İçimdə boşluqdur, talandı dünya. Bahalıyıq da ona görə, bahalı. Divan şov. İki mənada. Həm oturacaq, həm də sizə divan tutacaq. Bəli. Deyirəm ki, hardan başladıq? Bu nədir? Sevgi. Qoy oturum mən. Mən belə olmur. Gəlin, mən söhbət eləyək. Heç nə. Mən özüm də tanıştı, biraz aşağı götürdüm ki, dedim çox qışqıraraq. O bəzilər kimi qışqırırsan, xaricə doğru gedirsən, dedim elə bən oxumam daha güzəl. Ay, sağ ol, bəziləri kimi. Ay, sağ ol, qəşək dedim bəziləri söhbərini. Yuxarı qalxmazdır, düşürlər aşağı. Mən işittim bu da bəziləri söhbətini. Amma iki aparıcı tutdu, sən elə belə oturmamsan, ortada. Ha, deyirəm, danışmayacağım. O qədər gözəl dedin ki, hamımızı belə dedi, cuşa gətirdin. Türkan oxudu, Pərvizin şiirlə, Pərviz, Pərviz, o ne şiirlərdir sən deyirsin? Belə də. Sən keçən dəfə də burada
yine deyirəm, Pərviz'in ürəyində tam başqa bir, elə bir ürəyin içində bir başqa ürək yerləşir. Doğru. Biri işləyir, biri də sevgi üçün Klaplan. Donub. Marazilkadadır o. Ay, sağ ol, elə hava da elədi, bu dəqiqə soyuqdum. Və mənə maraqlıdır, neçə yaşında sevmişsiniz? Məsələn, mən bağçaya gedirdim 3 yaşında. 3 yaşında. Mən o bağçada o uşağın başına nə oyun açırdım, özü də qonşumuz idi. O da ağlaya-ağlaya anasına gəlib deyirdi ki, bəs Mətiş məni, deyirdim ki, hə, öpüm səni, belə-belə şeylər, uşaq sevgisi. Hə. Əlbəttə 3 yaş olur, sonra məktəbdə bir sevgi olur, nə bilim, birinci, ikinci sevgdə bir sevgi, 8-ci, 9-cu sevgdə artıq başqa bir sevgi. Adam nə qədər sevər, ay balam, belə şey olur. Həm ki, mən maşınları elə dəyişmişəm, sən necə sevmişsin? Durdu neçə yaşında, zarafada sallıyor. Neçə yaşında sevdin sən? Yox, mən neçə yaş deməzdim. Haradasa 8-ci, 9-cu sinifdə oxuyurdum. Məndən bir iki sinif yuxarı bir oğlan var idi. O ürəyim gedirdi onun üçün. O da başqa qızı sevirdi, ay Allah. Elə pis olurdum. Çox pis olurdum. Oğlan o qədər qara idi ki, yəni o qara dərlilərdən seçilmirdi də. Amma o qədər, yəni bilmirəm də, sevirdim. Amma bilirdi oğlan sən onu sevirsən, eləmi? Bilirdi də, indi mən uşaq kimi baxırdım ki, bu 8-ci sinifdə oxur, bu da 11-ci sinifdə oxurdu. Əslində, 1-2 yaş falan. Sən məncəm, ürəyində bir xal qalmayıb ona qarşı. Qalıbdır, adı da haqq verdi idi. Sənə haqq qazandırmıram, ay haqq verdi. İndiyə kimi, ay Mətanət xanım, görürsünüz, elə bir ki, birdən gəldi beynimə adı. Adı haqq verdi idi. Hə, 18 nömrəli məktəbi bitirmişəm. Gəncədə 18 nömrəli məktəbi bitirmişəm və hərbi sinifində oxuyurdu. Ay, nə gözəl idi. Amma ən saf, ən gözəl sevgi o idi. Heç əlaqən varmı ki, bilmirsən? Yox, yox, ümumiyyətçə bilmirəm. Bilmirsən haradadır. Haqq verdi. Yox, da indən sonra bilsəm də belə mən onu sevmərəm axı. Bitti artıq. Pərviz, neçənci sinifdə sevməyə başladın və yaxud da mənim kimi bağçadan ola bilər? Mən bilmirəm, sevgi nədir? Yalansa sənin o dilinə. Bəlkə doğrudan da bilmir. Bilməyən o şeiri yazmaz. Sən bilmirsən o necə sözləri deyir. Kişilərdə ürək olur. Ürəyimi attın, kənardan bilmirsən o. Yox, onu elə belə deyilə. O birazdadır, ay Mətanət xanım, valla. Buyurun. Çiçək, neçə yaşında sevməyə başladın? Valla, mən bir dənə şey danışım, sevgidən danışmış ki, bəlkə də dinləyici, daha doğrusu tamaşaçılara gülməli olacaq, o qədər radyoda dinləyici deyir ki. Deməli, mən 8-9-cu sinif olardı. Deyir 8-ci sinifdən açdı o. Sevməkdən danışmıram, başqa bir şey danışam. 8-9-cu sinif olardı. Deməli, o vaxtı idmanda əynimizi dəyişərdi, qızların otağı ayrı, oğlanların otağı ayrı da yadınızda. Bir də gördüm ki, qızların otağının qapısı döyüldü və söylədilər ki, bunu çatdırarsınız da şəxlaya, mənim də əsrəbçəm. Gördüm məktub və məktubu açdım, sevgi məktubu. Mətiş, mən deyim, mən 10 gün ağladım, sən inanarsan. Niyə? Nə yazmışdı? Mən elə fikirləşirdim ki, hansısa qıza məktub yazılırsa deməli, o çox pis qızdır. Nə yazmışsın? Sinif yoldaşın. Saf idik da. O qədər saflıq var idik. Mən o məktubu oxumadım ki, əllərim məsələ ağladım, tez atdım ki, birdən oxuyaram. Deyil, bak Ərviz, o qədər qızlara məktub yazdım. Mən sizin üçünüzə də qulaq astım sevgidən da. Sizdə Wi-Fi-di, sevgi deyil ki. Gəlir, gedir, gəlir, gedir, belə sevgi olur. Üç yaşda birini, 13-də birini, 23-də birini, gəlir, gedir boyu. Yaxşı, sən oturuşmuş bir, belə deyək, oturuşmuşmuşmuş. Nə deyə bilərsən, bax, bir aqsaqqal kimi, nə deyə bilərsən? Məsləhət ver, indən sonra bir hələ eləyir. Mən hələ onun nə olduğunu bilmirəm. Hələ sevgi, bilmirəm, valla, həqiqətən. Fərviz. Mən də razıyam, indi mən də bilmirəm. Ay, Fərviz. Ay, can. Tapıram, bilmirəm. Yox, sevə bilərəm, amma onun nə boyda dəyərli olduğunu, nəyin ki mən? O, ay, bu başqa. Yəni, sevgi elə bir dəyərli bir hissdir ki, onu... Qanan üçün, qanan üçün. Reklama baxaq, necə səbləşdirirlər məni. Gizlice
gece parlayan tozu Bahtımın sultanı Can benim ömrüme hemdemim sevgilim Könlümün mülkünün tahtımın sultanı özelliğiydi. yok okudukça Şəhla ilə yani çiçəklə bilmem de Şəhla deyim çiçək deyim. Ne öyrənirsiniz? Böcək deyin. Çiçəklə danışırıq ki bəlkə də illərdir də bir yerdə duet oxursunuz. Ən gözəl duet İkiniz yani, o kadar birbirinizi tamamlayırsınız ki. Özde mesela çünkü Pərviz de ayrı okuduğu olup, Türkan da bir müddet ayrı okuduğu olup. Ama siz ikiniz bir yerde de mümkün değil. Yani siz ikiniz dəhşətsiz de səhnədə. Çok sağ olun. İllər keçsə de mənə gəlir ki bu duetler köhnəlmir. Oxuyanlar da köhnəlmir. Ona göre her zaman yani. Sevilirik. Hə, inşallah ki Pərviz söz verir ki yeni ildə təzə... Öptürürüm, az səni. Təzə ildə qəşən-qəşən duetlər yazacaq, inşallah. İnşallah, mütləq şəkildə bizim belə deyək də, gözəl komandamız, redaktor heyətimiz sizin üçün qəşək-qəşək suallar yazıblar. Belə, qısa-qısa formadadır. Pərviz, səndən başlayırıq. Mikrofonu götür. Yəni, rahat suallardır. Bilirsiniz ki, bizim verilişdə İnsanı gıcıqlandıran heç nə olmur. Ona görə də çox rahat şəkildə bütün qonaqlar bu verilişə gəlir. Sən elə qız deyilsən axı, yaxşı, də sevə. Yaxşı, qızsən. Atlı yoxsa piyada? Neynirlər at bunlar? Nə var? Pərviz, səndən gedir. Bir cümlə. Atlı yoxsa piyada? Piyada. Bina evi yoxsa həyət evi? Həyət evi. Türkan Şoray yoxsa bizim Türkan? Türkan kəndi. Əla. Türkan kəndi. Qara zurna yoxsa klarnet?
O neydi? Öyle bir menü değil, restoran mevzu. Bəli, menüdür. Qara zurna yoxsa klarnet? Yani hansı alet daha sənin üçün belə zövq verirdi onu dinleyəndə? Ney? Ney? Təşəkkür edirəm. Bircə fleyta deməmişdin, onu da deyərdim. Keçdik, devam edirik. Bülbül yoxsa göyərçin? Mənə versin sualı. Bəli, bəli, sizdən gedir. Bülbülə. Bülbülə. Toyxana yoxsa çayxana? Toyxana. Salam yoxsa sağ ol? Aleyküm əssalam. Aleyküm. Göz yarası yoxsa qılınc yarası? Uy. Söz yarası. Ağ ilan yoxsa qara ilan söz yarası? Lap üstü. Su ilanı. Su ilanı. Ağa Mirzənin qəzəlləri yoxsa çiçək şiirləri? Duet olsa lap əladiyə bu. Oba, sağ ol. Özünə məxsus cavab. Keçdik çiçəyə. Çiçəyim, gözəlim. Mən də pərviz kimi eləyə bilərəm. Olmayan variantları deyə bilərəm. Bəli, bəli, bəli. Bəli, avtomatik. İnci çiçəyi yoxsa sırğa çiçəyi? İnci çiçəyi. Hə? Sırğa çiçəyi. İnci çiçəyi var da, inci çiçəyi. Sırğa çiçəyi də var. İnci çiçəyi. İnci çiçəyi. Günə baxan yoxsa ayağa baxan? Günə baxan. Günə baxan, Semçika sevirəm. Kərim Abbasovun ifası yoxsa rəqsi? Kərim incimədə, rəqsi. Rəqsi, rəqsi. Yeraltı keçid yoxsa yerüstü keçid? Yeraltı qoxusu. Qar topu yoxsa futbol topu? Ay çiçək, futbol. Ay can, qar topu. Qar topu. Aha, çiçəyin ləçəkləri yoxsa tikanları? Tikanları. Sözbaz yoxsa aşbaz? Aşbaz. Alça yoxsa limon? Alçam. Toz soran yoxsa süpürgə? Süpürgə. Yatmaq yoxsa gəzmək? Yatmaq, yatmaq, yatmaq. Oh, mən gəzmək deyərdim. Ay, bunlar yatmaq nədir? Ona görə yatırlar da. Yatırlar. Baxanda bilinir. Ay, bravo. Ona görə gedmirlər də. Ona görə yatırlar. Oyanın qızlar, oyanın. Türkan, keçdik sənə. Evli yoxsa subay? Subay. Buyur, buyur, ağız dolusu dedin ki. Artıq ona qərar vermişim. Sonra getdik. Kəllə dolu yoxsa cib boş? Boş-baş. Boş-baş, niyə? Elə, elə daha gözərdir, beynin yorulur. Dodaqlanan yoxsa dodaqlanmayan? Bax, sey. Buy. Buy. Hamısı dodaqlanır olsa bu dəqiqə. Nar yoxsa üzüm? Nar. Avtobus yoxsa metro? Piyada. Ən gözəli. İkisində də əziyyət çəkəcəksin. Səni küləkdən soruşaq, yoxsa yağışdan? Küləkdən. Ətini gətirsin. Aha. Elə bir mahnı var, hə? Səni küləkdən soruşdum, Pərvizim hansı, mən də ifa eləmişim. Aaa, nə göz... Görə deyərim, Pərvizdən soruşma. Ay, sağ ol, Pərvizdən. Pərvizdən, Pərvizdən soruşurum. Dovşan ili yoxsa əjdaha? İnşallah ki, əjdaha ilim. Yazı yoxsa pozu? Pozu daha gözəldir. Deyir, sakit göl yoxsa sakit okuyan? Sakit göl? Sakit göl yoxsa sakit okuyan? Okuyan yaxşıdır. Okuyan yaxşıdır. Hə, sakit olsun. Yalansa onu sakit ilan vursun. Show business o qədər böyük bir okuyandı. Heç sakit deyansalar daha gözəl olar. İşlərini görsünlər. Toylarını ifa eləsin. As, sənin qadan alım. Sən otura-otura hər saniyədə bir mesaj. Pərvizin yanında böyüyən insan olmuşam. Ay, bravo. Artıq bir azdan meyxana da deyəcəyəm mən. Meyxana deyə bilirsən? Yox, yox, qəti. Heç bir qafiyyə açmısan? Yox, yox, yaddaşım yoxdur axı mənim ümumiyyətcə. Mən mahnıları da, yeni mahnılarımı biz necə ifa eləyirəm, qısa deyim. Studiyaya girirəm, vərəqdə yazılır, mən vərəqə baxıram, ifa eləyirəm. Sonra mən onu artıq dinləyə-dinləyə əzbərləyirəm. Əzbər heç vaxt mən mahnı oxuya bilməmişəm. Çünki yaddaşım yoxdur mənim. Anladım. Pərviz, çox nadir halda olur ki, xanımlar doğrudan da qabiliyyətə malikdirlər ki, meyxana desinlər. Amma bizim cəmiyyətdə o cür xanımlara biraz belə baxırlar, edirlər ki, qadın hara, meyxana hara. Pərvizin təbirincə desək, yəni sən necə yanaşırsan? Amma biz də bilirəm ki, ona pis baxırlar. İndi YouTube-da baxsız olur, hamı meyxana deyir. Qadınlar da. Meyxana janrıdır, qadınların oxuduğu mahnılar var, meyxana deyənlərin mahnıları, sadəcə musiqini verirsən, meyxananın o... Yox, dəyişməni deyirəm mən. Dəyişmə biraz olmaz, hə? Olmaz, mən onu demək istəyirəm. Mən demək istəyirəm ki, müğənnənin çoxsun səsi yoxdur, onu demək istəyirəm. Yox, onu demək istəyirəm, meyxana deyirlər. Deyir ki, yəni, deyir meyxananı kimlər ki, bəyənmir, sən mən istəyirəm, mənə qarşırsan ki, sən, mən nə istəyirəm, onu deyəcəm də. Sən, belə, onda gedəgim ətanət, bir ne deyim sən üçün, onda gedəgim ətanət.
hamsi gəlir marağa Hənən yox deyildicə sığmır dilə dodağa Həmən veriliş zamanı gəl saxlayaq əlağə Mən də orada nəhayət birini deyim sənin üçün Sənin haqda nəhayət birini deyim sənin üçün Gəl ginən ay metanet birini deyim sənin üçün Bilirəm mən bunu ağlım ki səndən bəri Məsəldir ki hər zərin qədrin bilər zərgəri Türkanın da sənətdə mətiş yoxdur bənzəri Mən də ondan əl-əlbət birini deyim sənin üçün Bir də ondan əl-əlbət birini deyim sənin üçün Gəl ginən ay metanet birini deyim sənin üçün Sən mənim arxayın ol mətişi istedadımla Mən bu qonaqları üçün söz demişəm adımla Amma uğur ansamblı çıxmaz mənim yadımla Əla gedirim şayet birini deyim sənin üçün Əla gedirim şayet birini deyim sənin üçün Sağ ol. Həqiqətən o qədər istedadlı sanki bugün əhval-ruhiyyəmiz yüksəldi. Mikrofonum buradadır, can. Ağzım əyildi gülmək. Ağzı niyə əyildi gülmək? Bir ağzım əyildi gülməkdir. Uğur ansamblını da unutmadı. Təşəkkür edirəm. Və bugün 29 dekabr. Heç nə qaldı ki? 30-31. 29-u nə bugün? Bugün 29-udur, bəli. Bilmirdin? 92-də. Təqdimə belə baxanda 92 eləyir. 92. Və Dünya Azərbaycanlarının həmrəli gününü ürəkdən təbrik edirəm. Çünki 31-i bizim üçün iki qat bayramda, Pərviz hətta ifasında, mahnısında da o sözlərlə ifadə etdi. Və sevinirəm ki, ili uğurlu başa çatdırdıq. Kimin üçünsə uğurlu gətirdi, kim hansı ailəyə, belə deyək də, uğursuz oldu. Amma gəlin, hər, belə deyək də, günümüzü şükür eləyək. Hər günümüzə, deməli, nə məsləhətdir, Allah onu bizə yazır. Bəlkə ilə bugün kimsə lotereyata jackpot uddu, ola bilər? Ola bilər. Bilər, odur ki, Azər lotereyaya baxaq, əlimiz cibimizdə, heç nə.
canlıdır bu. Ayna, ayna. Hə, indi maraqlı bir oyun keçirəcəyik. Ayda. Ayma. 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 Deməli, mən həmişə çiçəyi dinləyəndə, yəni yolda olarkən sevirəm o oyunu. Bəli, xeyir, hə, yox. Bu sözləri demək olmaz. Sanki indi çiçək radioda başlayır işə və dinləyicisi də Türkandır. İndi boşlayın. 2024-də nəsə bir planım var? Var. Nə ilə bağlı? Şəxsi həyatla. Yox, şəxsi həyat qoy. Yox, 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 yox. Keçdik Pərvizə, keçdik Pərvizə. Mən özüm də oynayacağım, xoşuma gəldi. Pərvizlə mən axırda oynayayım da. Əjdahanın iqralardan ki, axırda keçirlər. Bir anlıq itirdim özümü. Gördünüz ki, mikrofon, iki mikrofon burada, deyirəm mikrofonu ver. Aha, hə, yox, bəli, xeyir demək olmaz. Aha, buyur çiçək. Məhtanət xanım, sizin bir uşağınız var da? Bir uşaqdım. Yox, iki uşaq, yox, iki uşaqdım. Vay, vay. Qoy, yox, yox, yox. Qoy, ikinci şans mənə də verir. Evə, şeyin yoxdur, ikinci şans. O, vermişimə gəlir, mən buna şans verirəm, aparcıya vermirəm. Aparcıya şansdan yoxdur. Yox, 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 əssalam. Yoxdur da ikinci şans. İki dənə uşaqdır, ikinci şansı da ver də. Təzdə. Bir qız, bir oğlandı. İki oğlandı. İki oğlan, qız yoxdur. Evlənmək vaxtlarıdır, ya tezdələ? Tezdir. Seçmişsiniz qız? Mən seçmirəm, özləri seçir. Qarışmayacaqsan. Qəti qarışmıram. Belə şey olur. Bəki mənə aldım. Olar, olar, olar. Bəki ilə Türkan aldım. Aha. Aha, oldu işte. Aha demək lazımdır. Aha, o. Olmaz da, aha, bəli. Az, bu nətə? Niyə çağırmısınız bu qızı? Bizi burada piyamır eləmək üçün. Keçdik Pərvizə. Qovur məni, qovur məni. Türkan. Pərviz. Bir az o tərəfə keç, Pərviz gəlsin. Mən sən tərəfə. Pərviz gəl bura. Aha. Bura gəl. Kim udsa hədiyə verəcəm. Bura gəl. Kim udsa hədiyə verəcəm. Bura ne verəm? Aha. Buyur çiçək. Bura gəl. Aha. Otur burada. Aha. Qıdaşqan eləməsə. Gəl. Fərqi, sən niyə? Mənə uzun çəkəcək, biraz. Mən o üzbəz, gözbəgöz görməliyəm. Buyur, buyur. Pərviz, maman qurban, qoy, yerliyim uşaq. Ay mən. Can maması qurban buna. Başladıq. Aha. Neçə uşaq var Pərviz? İki uşaq. İkisi də oğlan? Oğlan qız. Oğlan qız. Qızın adı nədir? Zeynəb? Əsma. Əsma? Nə gözəl adı var. Kimin adıdır? Mama? Özüm qoymuşam adını. Özün, Əsma qoydu. Özüm adına Əsma qoymuşam. Necə oldu ki, Əsma qoydum adına? Ürəyimə gəldi, xoşum gəldi o adından, Əsma qoydum. Yəni, sizdə xatirəsi var Əsmanın? Bununla bağlı bir xatirə xatırlamıram. Xatırlamıram. Sadəcə olaraq ürəyimə gəldi. Mənim gülürsən axı qəribə, qəribə. Altdan, altdan. Ağlayım mən, oyun oynayırıq da, gülməliyəm də. Boşda boşuna dönərəm, hə? Bax, bax, o da bax. Oğlan adı necə həyəcanlanıb, baba rəngi ağappaq olub. Hiss edirsən. Bu gözəliyin önündə hər zaman. Aynen yox. Aynen yox. Yes! Yamandı ya. Çiçək. Hamımızı... Evə gedirəm. Evə gedirəm. Çiçək, hamımızı tora saldın. Çox qəşəng, çox bravo. Sən bilirsiniz. İyidə, iyidə. Yan görəcə. Sən deyirlər... Meybil ustası olmuşsan, elə mi? Qəşən yanlayışın var. Elə mi? Bacarmışam da, yəni. İki il işləmişsən o sahədə, Pərviz? İki ilə öyrənmişəm, həm sonra özüm bir sex açmışam, meybil sexi. Aa, iki il, istehsalat olub, hə. Aha, işçilərin var idi, yoxsa tək özün çalışır? Olurdu, iki üç nəfər işçimdə olur. Aha, evin üçün və yaxud dostlaşına üçün nəsə hazırlamışsan mı? Yox, biz heç vaxt evsinə sələmirik ki, qalmışız. Ev sən dükkanından alırdım. Aha. Sexin aqibəti nə oldu? Bağladın? Var da, 5-6 dənə sexi var. 5-6 sexi var. Sən mənim canım. Verilişimin baş sponsorlarından biri olar, çiçək bilmərəm. Həmin sexlərdən. Bunların qardaşı bildi. Pərviz Holding. Hə? Pərviz Holding. Yox, var mı? Sən baş sponsoru. Doğrudan. Pərviz mi bir ustası olubdur, mələ... Dəmir. Dəmirçi. Dəmirçi. Dəmirçi Türkan. Doğrudan yoxdur. Niyə onu davam etdirmək? Bu qoymadı da bu. Meyxana qoymadı da bu.
Ama aslında Pərviz onu bacarır. Mənə elə gəlir ki biznes kimi yani. Elə demək istəmədin. Sən dedin qocalanda Pərviz gedərsən öz işinlə məşğul olarsa. Türkan elə demək istəyirdi. Baxım sənə Türkan. Ya elə demə. Əslində bu biznesdə bütün sənətçilərin əksəriyyətinin hamısını deməyə bir biznesi var. Niyə davam etdirmirsən ki, həmişə tələbat olan bir sahədə? Niyə onu belə çalışdırmırsan? Yox, o biraz nəsə də həvəslə bağlı bir şeydir. Hər bir iş həvəsə bağlı bir şeydir. Çünki bu meyxana, mahnı, musiqi, xalqın arasında bu sənətlə xidmət etmək artıq ona. O mənim özüm üçün indi, öz hobi kimi. Hə, öz ürəyim nə istəyəndə özüm üçün nəsə düzəldirəm belə. Aha. Belə bir şey. Yəni tamam ləğv elədin, yoxsa gedib açırsan da gedib oturursan? Yo, olur elə. Arada olur da, hə. Arada olur, gizlin işlərin olanda ora gedirsən, eləmi? Pərvizlə mənim, bizim müğəllimimizin məsələn çoxunun biznesi var ayrı. Aha. Və bu mütləq şəkildə lazımdır. Çünki bizim sənətimiz biraz deyir o, necə deyim, etibarsız sənət olduğuna görə yaş keçəndən sonra artıq çox da lazım olur. Bax, sən nə etmək istəyirsən? Mən deyirəm ki, Pərvizlə doğrudan da belə bir fikrim var. Pərvizlə mən əslində birləşsək bir brend kimi nəyisə eləyə bilərik və yaxud da ki, mağazamı deyim, geyimlərimi deyim ki, həm kişi geyimləri, həm xanım geyimləri, amma yəni, haradansa alıb gətirmək və yaxud da belə bir şey yox. Yəni, özümüzün ateliyyəmiz olsun və məsəl üçün marka kimi bir şey eləmək olar. 4 il bundan qabaq dedikləri vi? Yəni, 4 il əvvəl bu planda var idi, niyə yollaşdırmadınız? Hə, 4 il ərzində var idi. Mən yəni, sözümün üstündən Pərvizi tapam. Trend qoydu ki, brendinə seyləyək. İnşallah ki, 2024-cü ildə biz bunu həyata keçirəcəyik mütləq. Mən buna əminəm. Çünki mən özümün də bala geyindiyim geyimlər var. Sən mənim canım Şadlıq Sarayı. Nə olur bəbəyəm? Şadlıq Sarayı işlətmək çox çətindir. Çətindir. Biz işlədmiyizik ki. Yox, ehtiyac yoxdur ona. Türkan və Pərviz Şadlıq Sarayı. Üstündə şəkilimiz alınacaq. Lağa qoymadı, lağa qoymadı. Mən bilirsiniz nə istəyirəm? Biraz əvvəl bizim çiçək şeir dedi, Türkanımız oxudu. İndi Türkan şeir deyəcək, çiçək oxuyacaq. Yer dəyişmək eləyirik. Biraz da mən də meyxana deyəcəm. Yox, mən eləyə bilmərəm. Şeir bilmirsən? Mən şeir demirəm. Deyə bilmirəm. Qara bax, qara. Gör, necə yağır. Bayram. Heç şeir bilmirsən? Yox, yox, mən şeir sad bilmirəm. Ay, Mədəniyyət xanım, yaddaşım yoxdur. Problem yaşamışam. Yaxşı. Onda Türkanla Pərvizi, daha doğrusu Çiçək, sən şeir deyəcəksən bir kəlmə, Çiçək oxuyacaq. Ay, Məçiko, mən sən bir şey deyim canım, üzr istəyirəm Pərviz. Mənim, düzdür, mənim səsimə həmişə Teymur Əmrah deyir ki, sənin səsin sopranodur. Hə. Amma mənim anam deyir ki, sənin sluxun yoxdur, bala oxuma. Necə yəni sluxun yox? Bizdə xəsən xaricsən, ağzını açma. Sən mənim canım, ola bilməz, mən inanmıram, bu cür. Soprano nədir, acısı? Bir dənə Türk mahnılarını adam adına oxşayır. Bir dənə şeirdir, Pərviz. Adam adına oxşayır, soprano. Bir bənd şeir deyirsən, bir bənd şeir deyirsən. Çiçək də oxuyacaq. O bir mikrofonumu sanı. Soprano olu, zəsə oxuma. O oxuyanda məni çəkin, elə bil ki, mən oxuyuram. Buyur görüm, aha, buyur əzizim, Pərviz. Allah, bu nə qəribə çiçəkdir belə. Allah, bu nə qəribə çiçəkdir belə, əlimdən ovcumdan qoxu gedmədi. Yatanda ovcumu üzümə sıxdım, sübhəcən gözümə yuxu gedmədi. İndi düzün qabağıma bütün çiçəkləri, nə üzünə baxaram, nə də ətrinə. Bağbanın xətrinə dəysən bağışlar, qorxuram çiçəyin dəyə xətrinə. Qorxuram çiçəyin dəyə xətrinə. Ölürsəm qabrimə gəlmək istəmə. Allah rəhmət eləsin, çiçək saxla. Nəsə bir şey oxu bizə. Bu sopran olan oyanadı ya. Yoxdur. Ölürsəm qabrimə gəlmək istəmə. Bu sopran olacaq.
supervdir, sopranodur. Çiçək etiraz etdi ki, səsim yoxdur. Soprano. Asırlardır yalnızım. Çoxdandır yalnızsan. Çoxdan. Pişmanım alın yasın. Bir öfkeye mahkum ettim her şeyi. Bir yemin ettim ki dönemem. Üzüntün ellerimde soldu keder. Cehennemde yansın bu dilim. Bir yemin ettim ki sevemem. Seni versinler ölüler. Fedakarlıktır eşk, feda olabilene eşk olsun. Yandırıp yakılmaktır eşk, kurban olabilene eşk olsun. Savaşabilene eşk olsun, feda edebilene özünü benliğini eşk olsun. Yola başını koyana eşk olsun. Bu eşkin yasını saklayacağım. Sen giden yollara bakmayacağım. Ağlasam gizlice ağlayacağım. Benim gözyaşımı görmeyeceksen, bu eşkin yasını saklayacağım.
sen giden yollara bakmayacağım. Ağlasam gizlice ağlayacağım. Benim gözyaşımı görmeyeceksen. Talih o yollara atacak seni. Feryadın göylere çatacak senin. Ay günahım gözünü tutacak senin. Benim göz yaşımı görmeyeceksen. Ay o gülen resmine bakıp ağlasam, üzümü avcuma sıkıp ağlasam, üzümü avcuma sıkıp ağlasam, benim göz yaşımı görmeyeceksen. Özünü insana isteden, herden insana dest eden, ətri insanı məst eden bir çiçəkdir eşk. Eşk həyatını bəhs edən, ruhu özündə əks edən, döynə döynə rəqs edən bir ürəkdir eşk. İndi bildin mi? İndi duydun mu? İndi gördün mü? Abrım, nə deməkdir eşk? Heç düşündüm. Siz oxuyun, biz rəqs edək çiçəklə. Nə olacaq ki? Mən nə deyirəm? 2024-də 4-də gedirik. 24-də inşallah bu tədbirlər. Yarım saatı 2024 manat. 24 və bu cür 4-lük. Bəli. 24 manatı mənə verərsən, qalanını bölüşərsən. Yarım saatı 20 min. O yaxşı dedim. O qəşəngdir. Gözəl dedim. Deməli, sizin konsertlərinizdən birindən bir süjetimiz var. Və oradakı fanatın sizə olan o sevgisi... Mən istəyirəm bir dənə baxaq, sonra danışacaq. Yaxşı, Pərviz. Öz sevgilimin könlünü şad eyləmişəm. Məhəbbətdə cihad eyləmişəm.
ümumiyyətlə bir şey deyim ki, insanı sevir, gəlir, uşaqdır da onun nə yaşı var? Bir 13, 14, uzağı 15. Yəni bu nədir? Yəni nə bilim, biraz... Doğrudan da Mətanət xanım, indi mən deyəcəm, indi Pərviz öz fikirlərini bildirəcək. Biz bu aralar çox konsertlərdə olduq, tədbirlərdə olduq. Və biz o Pərviz həmişə dedi ki, biz təki siz çoxsuz, biz də istəyirik sizi, sizin hər birinizdən ayrı-ayrılıqda şəkil çəkdirək, sizdən gözəl olsun yəni. Amma ki, müəyyən bir şeylər var ki, məsəl üçün, o həm özlərinə ziyan olur o, həm bizə, həm özləri əzilir tamaşaçının, həm bizi əzirlər, hə. Amma bu son göstərdiyiniz sujetdə, valla, o da bizə pis təsirli bu sujetdə ki, yəni o uşağı icazə vermiş. Biz onu görməmişik. Bizə komentariyada yazmışdılar əslində, mən oxumuşam. Yazıblar ki, bu nə deməkdir, siz icazə verməmişsiniz və yaxud da Pərviz görmüşdü, gedib oğlanı gətirərdi. Siz çoxsuz, biz sizi necə görək? Onu Pərviz görməmişdi o uşağı əslində. Siz orada o kütlə çox olan yerdə mən gedib birini gətirərəm, ikisinə şərait yaradaram. Ya mən oraya oxumağa gedim, ya gedim mühafizə edir yanımda, ikisindən birini eləməliyəm. Bir də ki, mən o sevgini qazanmaq üçün, mənə o bir yandan aidiyyəti yoxdur, ona səliqəlidir. Mən onu qazanmaq üçün gecəmi gündüzümə qatmışım. Mən cəmatım mənə elə eləməyə üçün mən gecəmi gündüzümə qatmışım. Mən onun bəhrəsini görmək istəyəndə onu yarıda saxlamaq olmaz. Orada məni yeməzlər, mənə bir şey eləməzlər ki. Mən başa düşürəm. Həqiqətən, yəni mən buradan o boyda yolu gedməmişəm, konsertdə, səhnədədir. Yəni mühafizəyə gedməmişdim ki, oraya. Oraya oxumağa gedmişəm, bacardığım qədərindi. Mən hətta orada deyirəm, buna qaş tutdu oynamaqdır. Baxın, indi bir şey də var ki, birini deyir, pisin deyəndə yaxşısını da deyək. O qədər olub ki, ulduzlar məsələn səhnədə elə daş atan olub, nələrsə əqqabı atır, belə şeylər də olur. Şükür Allahım o gündə ki, bizə nə daş atan var, nə bir şey var. Bizi daşlayan şov biznesdə olan bəzi müğənnilərdir, amma biz onlara da fikir vermirik. Bunu 2004-cü ildə, 2024-cü ildə. Gözəl açıqlamalarım olacaq 2024-də. Şox, şox açıqlamalar var. Əcdaha kimi püskürəcək bu. Niyə də olmayasa? Amma mən bilirəm ki, bu gözəl xanım niyə elə deyir? Türkan, çünki hamını ətrafına yığır, hamını elə bilir ki, hamısı dostudur. Sonra da bir-bir əliyir, görür, heç kim qalmadı. Mən bir şey deyim, Türkan da deyir, amma Türkan şov biznesin hansı tərəflərindən ki, narazıdır? Valla, əslində o olmalıdır. Sevincli deyil bizim üçün? O olmalıdır, mən bilmirəm. Sən, Türkan, nədən danışırsan, nələrdən danışırsan, sadəcə olaraq sənə onu bir dəstək olaraq yenə bir təsəlli verə edirəm ki, ən gözəl qızıl gülün ətrini almaq üçün, bir gözəl meyvənin bəhrəsini görmək üçün onun dibinə gübrə verirlər. Gülürsən, ay çiçək. Bu vaxtı budinlik qoymurlar. Bu vaxtı, axşam vaxtı. Gör nə qədər yatırırız. Bu vaxtı. Sənə duran vaxtı deyə bu dəqiqə etsin. Ay Allah, bu vaxtı budinlik vurur. Çox sağ ol. Sən bayaq dedin, yatmanı sevirəm. Sən qızım, nə olar ki, indi bu axşam tərəfi... Mən yatmaq vaxtım deyə olar, mən evə gedim. Ay, mən bir yatmaq vaxtımdır, balaca. Mən evə gedim. Saat 9-da az qalıb onsuz da bitiririk. Hə, 9-da. Pərviz, ailədə kimsə var mı sənin kimi meyxana deyən istedadlı? Talib. Qardaşım... Ay, sağ ol. Bazarır meyxananı. Bə, niyə çıxartmırsan onu, gətirmirsən? O mənə çıxardı, mən o ara çıxardım. Yox, niyə gətirmirsən? Bir gün yaxşı değişir o da sənin kimi. Məndən də güclü değişir, məndən də yaxşı. Sadəcə, el gəlməz. Niyə? Bilmirəm, səhər ailədən bir nəfər istəyirlər. Biz ikisini istəyirik. Yox, həqiqətən maraqlı olardı, sənin qardaşına yaxından tanış olardı. Yaxından tanış eləyərəm siz, amma da meyxanaya can gətirməyin. Buraya can lazımdır, gəlməz. Niyə elə dedin ki? Mən deləyəm də. Bacılarım, mən bacılarımın ikisində səsi var. Mənə hər dəfə sual verirlər ki, niyə paxıllıqdır bu oxusuna. Deyirəm, yox, biz əziyyət çəkirik. Sənətimiz əziyyətlidir, həm də çox sevirirsən. Ehtiyac yoxdur, evdən bir nəfər işləyər. Bir nəfərə şans verilibdir, Pərviz də onu deyir. Mənə bir dəfə dedilər ki, biz qardaşın sənə nə əzəb işləmir, sənə işlər bu qardaşıdır. Mən qardaşımın işçisiyəm, qardaşım mənə nə işləsin. Biz Talə ilə mən o təzə-təzə edir, 11-12 yaşına, bir yaş böyüdü məndən. Hələ bir ki, 84-cü ilin martın 31-i odur, 85-ci ilin aprelin biri mən.
Yani ne kadar demişik o özü istemeyeyim yani öyle bir şey. Biraz kompleks de adamdı. Ha. İş demişken deyirsən ki bak bir işimi görür, mən onun işini görürəm. Bir vaxtlar istəyirdin ki rejissorluq eləyəsən. O qədər istedadın var. Aktörlük səndə, rejissorluq səndə, yazıb yaratmaq hamısı səndə, musiqi səndə, bu qədər istedadın var. Niyə hərəsində bax belə gəl bir addım atırsan qalırsan orada. Niyə bir kino çəkmirsən? Niyə bir film çəkmirsən? Bu yaxınlarda bir kino təqdimatında, hə düz deyirsən orada. Bir film təqdimatında o rejissorlar var orada. Dedim hələ ki, vallahi adam özü deməyə utanır. Dedim o necə bir rejissor, ssenarist tapılmır ki, bu meyxana deyənlərə müraciət eləsin. Məsələn, kino var ki, tam kinonun filmin axırında mən səhnə almışam, filmin ən çox baxılan yeri olur. Görürsən? Hə, aferin. Amma bu rejissorlar, bəzi rejissorlar, ssenaristlər bir gözlərini açsalar, yəni hər gün eyni şey, eyni şey. Meyxana deyənlərə müraciət eləsələr filmlə bağlı. Bəli, çox. Mən özümdən tək danışmıram. Ümumiyyətlə, bəzi meyxana deyənlər, yəni bu dəqiqə hal-hazırda o öndə olan, gündəmdə olan meyxana deyənlərin özünə məxsus aktyorluq qabiliyyəti var. O insanda aktyorluq olmasa onu təqdim eləyə bilməz, sevilə bilməz. Yəni quru-quru meyxana deməklə heç kim tanına bilməz. Düzdür. Tam razıyam. Mən çox xahiş edirəm. O dueti sakit oxuyun. Çiçəyin yuxusu gəlir. Hə, yatacaq. Bax, sakit olun. Birazdan zəngli səsi də qoşmuşdu qızım ora. Belə, vəssalam, yavaş-yavaş da verilişimizi yekunlaşdırırıq. 2024-də yatmış vəziyyətdə getmə. Ay yatmış gözə. Xahiş edirəm. 29-u yatın, 30-u aylın. Hamınıza təşəkkür edirəm. Çiçək, təşəkkür edirəm əzizim. Pərviz, Türkan. O qədər bizə gözəl enerji verdin. O qədər gözəl, o qədər xoş aura. Məhz 2024-də sənin simanla, sənin sevginlə girmək çox gözəldir. Sağ ol, oy, xoş oldu. Mən də təşəkkür edirəm, çox sağ olun. Öz evimdəki kimi hiss elədim, inanın Allaha. Neçə vaxt idi ki, şefirlərdə demək olar ki, çox görsənmirdim, amma bugün o qədər gözəl oldu mənim üçün. Və o enerjini aldım axı sizdən, Çiçək xanımdan, Pərviz heç Pərviz əz onun yanımda, o enerjini aldım ondan. Təşəkkür edirəm, çox sağ olun. Enerji mənbəyi, Azər Enerji də işləyirik, biz ona görə. Belə, hər birinizi sevirik, bütün tamaşaçılarım, bütün Xəzər axşamı və Xəzər ailəsi. Bayramınız mübarək və təşəkkür edirəm hər birinizə. 2 yanvarda, 2024-cü ildə ikiləri yazdıq, qoyduq qarşı. Axşam saat elə bu vaxtı, necə ki Xəzər axşamı eyni vaxtda başlayır. Görüşənə də özünüzə yaxşı baxın və gəlsin Türkan Pərviz dueti. Aşığın dərdi olar yar gələ, gəlişinlə yaradan xar gələ. Ayrılık dərdi çəkilsin aradan, məni öz yarıma versin yaradan. Aşığın dərdi olar yar gələ, gəlişinlə yaradan xar gələ. Ayrılık dərdi çəkilsin aradan, məni öz yarıma versin yaradan. Məni öz yarıma versin yaradan. Gəlirəm yanına bir sözlə yəni, yolun üstündə dayan gözlə məni. Gəlişindən birəsin zadə gəlir, axı gözünə geç asadə gəlir. Mən gəlirəm yanına bir sözlə yəni, yolun üstündə dayan gözlə məni. Gəlişindən birəsin zadə gəlir, axı gözünə geç asadə gəlir. Axı üstündəki şəhzadə gəlir. Sən getirdin mənə eşqin həvəsin, səni gördüm, mən açıldı nəfəsin. Sənin eşkin nəfəsindən də həsin, sənin heç kəs verə bilməz əvəzin. Sən gətirdin mənə eşkin həvəsin, səni gördüm, mən açıldı nəfəsin. Sənin eşkin nəfəsindən də həsin, sənin heç kəs verə bilməz əvəzin. Sənin heç kəs verə bilməz əvəzin. Thank you.
həvəsim Səni gördüm, mən açıldı nəfəsim Sənin eşkin nəfəsindən də həsin Sənin heç kəs verə bilməz həvəsim Sən gətirdin mənə eşkin həvəsim Səni gördüm, mən açıldı nəfəsim Sənin